Bu bizim respublikadır və bizdən yoxdur. Yalnız bizim qadınlardır. Bazardan evə gələndə heç bir ştangistin qaldırmadığı yükü daşıyır. Yalnız bizim kişilər futbol üzrə milli yığmanın baş məşqçisindən çox bilir. Yalnız bizim taksistlər dövlətin idarə olunma prinsiplərini, əsasını bilirlər. Yalnız bizim həkimlərə verilən muştuluğun məbləğindən uşağın oğlan və ya qız olması asılıdır. Qısası, bu bizik, bu bizim respublikadır. Hər bir insan tez varlanmaq arzusundadır. Bu baxımdan biz de istisna deyilik. Salam, mən xatırlatmaq istəyirəm ki, bura milyonlarınıza sahib ola biləcəyiniz yeganə şoudur. Və ilk iştirakçımızı qarşılayırıq. Qarabala! Buyurun, əlaşın. Salam, Qarabala müəllim. Necəsiniz? Onlar dosta zəng edir. Niyə? Dostum, həkim de zəng edeyim, soruşum, necəyəm? Deyəsən, həyəcanlısınız. Qarabala müəllim, biz elə başlamamışıq. Elə isə başlayaq. Kimlə gəlmişsiniz? Dostumla gəlmişəm, o Bank Respublikada işləyir. Dedim, pulu uçsam, aparıb onların bankında hesab açasam. Çox gözəl. Onda ilk suala cavab verək. Mendeleyev dövr elementlərin cədvəli kimin şərəfinə adlandırılıb? A. Mendeleyev, B. Meşad İbad, C. Mr. Bin, D. Yoksiyotki Mendeleyev. Və xatırlatmaq istəyirəm ki, birinci sualımız çox asan olur və ona görə də buyurun. Bəli, tamamilə doğrudur və bu sualın cavabı A variantı Mendeleyev. İndi isə reklamlar. Avtomobil sahibi olmaq bizim də insanların ən vacib arzusu siyahısındadır. Hara sürürsən, görmürsən, körsən, bazarımızdan eləşmədə bu zəhərmara. Nə olub, nə xəbəri, tökülmüşsünüz yollara. Şalvarı əlimizdən aldınız, dinmədik, indi maşınları keçmişsiniz. Sənə prava verən laf belə... Bax, hanım qız, belə hallara rastlaşmamaq üçün siz ilk öncə imtihanına keçməlisiniz. Mühərriki işə salın. Bir dəqiqə. Əşhədu ən la ilaha illallah, əşhədu ən la Məhəmmədən Rəsulallah, əşhədu ən la Əmirəl-Möminiyyən Əliyyən Vəliyullah. Buyurun. Afərin, əla, sizi təbrik edirəm. Siz bu imtihandan əla qiymət alırsınız. Sürücü adınız mübarək. Baba, heç xoddamadım ki maşını. Namik, bala, məni əsəbləşdirmə. Bu imtihanın adı nədir? Sürüş imtihanı? Hə. Didavay sürüş burada. Axşam evdə danışarıq. Sür, yavaş, yavaş. Saxla, polisə saxla, həmişə. Sür, sür, saxlama, bas qaza, tez, tez. Sür, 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 tez ol, sür, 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 sür. Beləliklə biz davam edirik və Qarabala milyon manat uğrunda mübarizəni davam etdirir. 1 milyon manat, 1 milyon arzu deməkdir. Qarabala məndəm, arzunuz var mı? Var. İki də. İstəyirəm ki, Monika Bellucci ilə bir filmə çəkilin və yaşadığımız eşq macərası həyatda davam edəsin. Mən onu qucaqlayayım, o məyə qucaqlasın. Və bir-birimizə olan sevgidən həzz alın. Və ikinci arzunuz? Bir də istəyirəm ki, bu barədə arvadım bilməsin. Biz isə davam edirik və mən xatırlatmaq istəyirəm ki, bizə bütün respublika baxır. Qarabala müəllim, ikinci sualdır. Kolumb haranı kəşf edib? A. Amerika, B. Avstraliya, C. Yeni Zelandiya, D. İmişli. Mən dosta zəngi seçirəm. Əla. Nami? Darıxmırsan ki. Belə də. Qulaq as, burada ufet var görəsən, acından ölürəm. Narahat olma, çıxıb bir yerdə oturarım. Qulaq as, mən evdən çıxanda qapını bağladım, yadında deyil. Hə, bağladım. Oldu, yaxşı. Variant A, Amerika. Və bu düzgün cavabdır. Mən isə xatırladıram ki, bura milyonçu şousudur. İnsanların milyon manata sahib olduğu məkandır. Milyonçu olun. 1 milyon manat məbləğində vəsaitiniz olsun. Bəli. Alo,
Mənəm əzizim, evə gələndə çörək al da zəhmət olmasa. Vallahi üstümdə bir köpük pulum yoxdur. Öz zəfirdəyim, sonra zəng edərəm. Hə, milyon manata sahib olun. Bunu sizə mən deyirəm. Asan qazanmaq arzusu. Bu respublikamızda olan insanların bir çoxunu arzusu olsa da, bunu qanuni yolla etmək istəyən daha çoxdur. Bütün illər ərzində bir dənə qarətçi qrup olmayıb, amma bu halı dəyişmək istəyən də var deyəsən. Deməli belə, bankı götürməliyik, plan hazırdır, diqqətlə qulaq asın. Bizə avtomobil lazım olacaq. Avtomobil məndə, yollaşımdan götürərəm. Üzümüz tanınmasın deyə kalqotkalar almalıyıq. Model fərqi var? Kalqotkaları sən alarsan. Salam, kalqotkalar. Kimin üçün alırsınız? Özüm üçün və dostlarım üçün. Banka girəndə mən deyəcəm tərpənmə. Sən deyərsən, bu qarətdir. Səndə ki, uzanın yerə, heç kimin səsi çıxmasın. Yoxsa, özü də kələ paltar giyinir, bizi tanımasınlar. Çıxar, başıma giyin. Uzanın yerə heç kimin səsi çıxmasın, yoxsa? Bu qarətdir. Tərpənmə. Tərpənmə. Bu qarətdir. Uzanın yerə heç kimin səsi çıxmasın, yoxsa? Anar sənsən? Yox. Hazırsınız, axşam saat 6-da. Alınmayacaq. Niyə? Kalqotkalar. Kimin üçün alırsınız? Özüm üçün və dostlarım üçün. Yox, siz məni səhv başa düşdünüz. Biz bank yarırıq, ona görə lazımdır. Respublikamızda çox idarə və təşkilatlar var. Bir qurumda var ki, orada çalışan əməkdaşlara özləri ilə qida gətirmək olmaz. Amma bu onları dayandırmır. Salam əkim, dərs otağına. Adını çəkmədiyimiz bu təşkilatın olmazlar siyasi bununla bitmir. Bir o faktı nəzərinizə çatdıraq ki, bu qurumda şapka da yoxdur. Sonra mələşim qarbaşı, kredit lazımdır.
Özgün'e bak. Hə, qardaş oğlu, mənə kredit lazımdır. Şapka işinə başlayıram. Eşitmişəm, sizə də şapka yoxdur. Я прошу, хоть ненадолго, грусть моя, ты покинь меня, облако. Сизым облаком ты полети к родному дому отсюда. Onlar heç vaxt görüşməyiblər. Bu görüşləri də qısa müddətli və nəticəsiz olacaq. Çünki şapka və bank yanaşı deyilən sözlər deyil. Qarabala müəllim isə milyonçu olmaq uğrunda mübarizəsinə davam etdirir. Və çox güman ki, 1 milyon manata o sahib olacaq. Reklam zamanı studiyamıza Qarabala müəllimin həyat yoldaşı gəldi və onu dəstəklədiyini bildirdi. Monika Bilucini xatırladı və arzular seçimində daha peşəkar olmasını tövsiyə etdi. Növbəti sual. Xatırladıram ki, iki köməyiniz qalır. Zalın köməyi və 50-nin 50-yə. Sual. Freyda görə ailə başçısı kim olmalıdır? A. Kişi. B. Qadın. C. Hər ikisi. D. Qaynana. Qarabağa müəllim, sizdə ailə başçısı kimdir? Mən özüm. Onda suala cavabınız? Mən 50-50-yə köməyi seçirəm. Çox gözəl. Kompüterdən xahiş edək, cavabların 50%-ni yığışdırsın. Ən vacib seçim anıdır. Hazırsınızmı? Məncə ailə başçısı. Ailə başçısı məncə. Və mən çatdırıb digər sualları verə bilmirəm. Növbəti buraxılışda Qarabala müəllim öz yolunu davam edəcək. Respublikamız ürəkdə olan arzulardan həyat alan, gözlərdə yanan işıqdan işıqlanan, qəlbinin istisinə isinən insanlardan ibarətdir. Bu ürəklərdə hələ çox arzular yaşayır. Çalvanımızı əlimizdən aldınız, dinmədik. İndi də keçmişsiniz maşına. Öpürəm. Bacarım sənə, eləşmə də bu zəhərmara. Hər nə soğulmuşsun diyor ki, çaşdım. Saxla, polisə saxla. Həmişə... Üstündən keçə bilməyəm. Nito. Buzeli boz sferov ziləz oldu. Qarabala müəllimin uşaqlığı yadına düşür. Ha? Hələ de, məndə Niva'da belə işləmir özümü. Mən də apardım, Niva'ya qoydum. Deyəsən, ajanlısınız. Biz hələ başlamamışıq. Spark qoysun. İki... Ay, bilin, apət bizi. Diyar ki, rol qarşı. Pol kras qalıysam. Onda suala cavabınız. Ay, indi bak başa düşürsün, sakit, sökçü ilə cəhəsə sabrəliyiz.